Gün ərzində 16-18 saat ac qalmaq insanın ömrünü uzada bilər. Amerika Birləşmiş Ştatlarının John Hopkins Universitetində aparılan bir araşdırmadan sonra alimlər bu qənaətə gəlib. Bəs ac qalanda qaraciyərdə hansı proseslər baş verir? Bu sualla bağlı gastroenteroloq, hepatoloq Türkan Aliyarova danışıb. Biz bilirik ki, qaraciyər orqanizmamızda nə qədər həyati vacib funksiyaları həyata keçirir. Bunlardan biri də odur ki, qaraciyər glikogen deposudur və dolayısıyla biz ac olduğumuz durumlarda bizim enerji qaynağımız qaraciyərdədir. Qan şəkərinin miqdarı isə qana keçən glukoza ilə qandan ayrılan glukozanın miqdarları arasındakı balans hesabına tənzimlənir. Əgər qan şəkəri yüksəldiyində qaraciyər tərəfindən artıq miqdardakı şəkər alınır. Qan şəkəri düşdüyündə isə qana verilən glukozanın miqdarı, yəni şəkərin miqdarı artır. Və vücuda girən şəkərin 5% dərhal qaraciyərdə glikogenə çevrilir, 30-40% isə yağa çevrilir. Glukozanın digər qismləri isə əzələlərdə və bir digər toxmalarda parçalana bilirlər. Aclıqda nə baş verir? Aclıqda qaraciyər bu topladığı glikogeni parçalayır və qana glukoza verir. Amma uzun sürə aclıq dönəmlərində isə artıq bu glikogen depoları tükənməyə başlayır və nəticədə qaraciyərdə glukozanın, yəni şəkərin sintezi artmağa başlayır. Beləcə, qaraciyər uzun sürən aclıq dönəmlərində belə şiddətli bir qan şəkərinin düşməsinə, yəni hipoqlisemi deyirik, ona mane ola bilir. Ayrıca karbohidratların həzm məhsulları olan qalaktoz və fruktoza da qaraciyərdə glukozaya çevrilir. Amma bu son irəli evrə qaraciyər xəstələrində, məsələn, siroz xəstələrində qaraciyər bu işin öhdəsindən gələ bilmədiyinə görə qısa sürəli aclıqlarda, yəni qısa müddətli aclıqlarda belə xəstələrdə qan şəkərinin aşağı düşməsini müşahidə edə bilirik. Hepatoloq qeyd edib ki, qara ciyərimiz nə qədər sağlam olsa, ac olduğumuz zaman bir o qədər aktiv qala bilərik.